Bunlar isə Argentinada çəkilmiş real kadrlardı. Bəli, film və ya serial deyil. Bu insanlara baxanda onların serialdakı zombilərdən elə fərqlənmədiklərini görmək çətin deyil. Onları canlı ölüyə çevirən isə flaq adlı yeni sintetik narkotikdir. Flakka hamam duz adlanan sintetik kation əsasında yaradılmış narkotikdir. İstifadə edən insanlar özlərini zombi kimi apardıqlarından ona zombi həbi də deyilir. Bu sintetik narkotik beyin hüceyrələrini bərpa olunmayacaq şəkildə məhv edir. Qəbul edildikdən sonra ilk 15 dəqiqə ərzində effektini göstərən Flakka 4 saatdan sonrayə qədər insanı təsirində saxlayır. Bu zaman halüsinasiya, yüksək temperatur, ağrıya həssaslıq, hiperaktivlik, aqressiya müşahidə edilir. Flakka-dan istifadə ilk dəfə 2011-ci ildə ABŞ-in Indiana ştatında tə altında qeyd olunub 911-ə zəng edən qadın ağlayaraq yolun kənarında bir gəncin səfil həyat sürən şəxsi yediğini deyib. Polislər hadisə yerinə çatanda gördüklərindən dəhşətə gəliblər. Narkotikin təsirində olan Rudy Eqnadlı gənc səfil həyat sürən kişinin üzünün 80%-ni yemişdi. Tranquilizator vurularaq yatırılan Rudy səhərsi gün heç nə xatırlamadığını deyir. Hadisədən bir neçə gün sonra isə Qərbi Virjiniyada bir qadın dərsinin altında həşərat olduğunu düşündüyü üçün öz bədənini parçalayır. Baltimore-da isə Morgan State Universitetinin tələbəsi otaq yoldaşını öldürür rək onun beyinini və ürəyini yeyir. Məlum olur ki, onlar da eyni narkotik qəbul etmişdilər. Bundan sonra flaqqa artıq yeni adı ilə Amerika küçələrində öz yürüüşünə başlayır. Latin Amerikası ölkələrində daha geniş yayılsa da bu zombi həbinin bizdən çox uzaqda olduğunu düşünmək ciddi səhv olardı. Bu yaxınlarda Türkiyədə bir kişi soyunaraq özünə Atatürkün xatirə heykəlindən aşağı yatmışdı. Həmin şəxsin qanında narkotik aşkar landsa da məhsansız maddə olduğu məlum olmamışdı. Türklə ekspertlərin fikrincə bu məs zombi həbi ola bilər. Oğuz Altay Bəxtiyar Məmmədov Azercan TV